Müdafiə Nazirliyində 143 milyonluq yenti ittihamı ilə bağlı mühakimə edilən general Nizami Məmmədov və qoşunların maliyyə xidmət rəislərinin məhkəməsi davam edir. Bir xəbərin məlumatına görə Bakı Hərbi Məhkəməsində keçirilən prosesdə təqsirləndirilən zabitlərin 2 həftə əvvəl qaldırdıqları vəsadətlərə baxılıb. Bundan əlavə, müdafiə tərəfi onları maraqlandıran bir sıra yeni məsələlərə də toxunub. Təqsirləndirilən Bayram Bayramov ona verilmiş ittihamın həcmi ilə bağlı narazılıq edib. İddia edir ki, onun adına yazılmış ENSA ilə hərbi hissədəki yeyintinin 719 min manatı ezam olunmuş və ehtiyatdan gəlmiş hərbiçilərin xərclərinə sərf olunub. Bayramov bunu müəyyən etmək üçün Müdafiə Nazirliyinə sorğu verilməsini istəyib. Məhkəməyə sədrlik edən hakim Fikrət Əliyev bəyan edib ki, həmin məsələ ilə bağlı Müdafiə Nazirliyinin hüquq idarəsinə sorğu göndərilib, amma hələ cavab verilməyib. Müttəhim Cəlal Kazımovun mühasibatlıq ekspertizasının təkrar keçirilməsi və hərbi hissələrdə yoxlama aparan şəxslərin şahid kimi məhkəməyə çağırılması istəkləri isə əsassız sayılaraq rədd edilib. Bundan başqa Kazımovun vəkili qanunsuz olaraq adlarına pul köçürülmüş şəxslərin dindirilməsini istəyib. Burada söhbət hərbi hissədə işləyən maliyyə xidmət rəislərinin adlarına pul köçürdüyü qohumlarından, həmçinin hərbi hissədə işləməyə adına pul yazılan şəxslərdən gedir. Dövlət ittihamçısı bu vəsadəti də əsassız hesab edib, dindirilən şahidlərin dediklərini yetərli bilib. Prosesin davamında təqsirləndirilən Vüsal Əlizadə ipotekada olan 120 min manatlıq evini dövlətə dəymiş ziyanın ödənilməsi üçün satmaq istədiyini deyib. Amma bu məsələdə ziddiyyət yarandığını məhkəmənin diqqətinə çatdırıb. Əlizadənin dediyinə görə həbs olunduqdan sonra əvvəlki aylarda evin kreditini ardıcıl ödəyib. Amma bir neçə ay sonra bank ona ödəmə qrafiki verməyib. Buna görə də krediti ödəyə bilməyib. Onun ifadəsindən məlum olub ki, krediti ödəyə bilmədiyinə görə hazırda bank onu məhkəməyə verib. İş Laçın rayon məhkəməsinin icraatındadır. Əlizadə bu məsələnin həlli üçün məhkəmədən kömək istəyib. Hakim Fikrət Əliyev təqsirləndirilən şəxsin diqqətinə çatdırıb ki, bu məsələ başqa işin predmetidir. Həmin işə müdaxilə edə bilməz. Hakim işin aydınlaşdırılmasını özlərinə həvalə edib. Vüsal Əlizadənin başqa ünvanda yerləşən 101.632 manatlıq, Cəlal Kazımovun isə 110 minlik evi satılaraq pulu dövlət hesabına qoyulub. Bunu təsdiq edən sənədlər məhkəməyə təqdim edilib. Təqsirləndirilən şəxslərin istəyi ilə dövlətə dəymiş ziyanın bugünə kimi ödənilmiş hissəsini dəqiqləşdirmək üçün dövlət təhlükəsizliyi xidmətinə sorğu göndərilib. Artıq bir neçə iclasdır, xüsusilə general Nizami Məmmədovun vəkili Rəşad Mirmehtizadə bu işdə əvvəl təqsirləndirilən, sonradan şahid qismində tanınmış polkovnik Rafael Xələfovun məhkəmədə təkrar dindirilməsini istəyir. Eyni zamanda təqsirləndirilən şəxslərin özləri də barəsində həbslə bağlı olmayan qətimkan tədbiri seçilmiş Xələfovun yenə dindirilməsində maraqlıdırlar. Rafael Xələfov bütün işlərin mərkəzində olan adamdır. Hər dəfə də ziddiyyətli danışıb. Özündən aşağı vəzifədə olanlara başqa, yuxarıda olanlara başqa şeylər deyib. Bizim ona əlavə suallarımız var, xahiş edirik çağırın gəlsin deyə vəkil vəsadətini əlavə edib. Məhkəmə bu dəfə müdafiə tərəfinin vəsadətini əsaslı sayaraq təmin edib. Qərarda deyilir ki, Rafael Xələfov qaranlıq qalan məsələlərə aydınlıq gətirilməsi üçün yenidən məhkəmədə ifadə verməlidir. Generalın digər vəkili Cahangir Cavadovun vəkili istintaqın yekunlaşma ərəfəsində olduğunu nəzərə alaraq başqa bir məsələyə diqqət çəkib. Müdafiə Nazirliyinin satın almalar və təchizat idarəsinin sabiq rəisi polkovnik Məlik Məmməd Qurbanov ifadəsində demişdi ki, 5 il ərzində şirkətlərlə əməkdaşlığından 20 milyon manat pul qazanıb. Həmin pulun 19 milyon 600 min manatını isə baş qərargah rəisi general polkovnik Nəcməddin Sadıqova verib. 400 mini isə özünə qalıb. Qurbanov əlavə edib ki, Nəcməddin Sadıqov həmin 19 milyon 600 mindən 800 min manatını müvəkkili Nizami Məmmədova göndərib. Lakin bunu təsdiq edən heç bir sənəd yoxdur. Nizami Məmmədov özü də Qurbanovun yalan danışdığını dedi. İndi bunu dəqiq müəyyən etmək də mümkün deyil. Çünki Nəcməddin Sadıqov ortada yoxdur. Hökmdə bunun nəzərə alınmasını xahiş edirəm. Qeyd edək ki, proses gələn həftə davam edəcək. İşin maraqlı tərəfi odur ki, 143 milyonluq mənimsəmə faktında Allahverdi Rızaev kənarda saxlanılır. Buna səbəb nədir? Yəqin ki, hüquq mühafizə orqanları bu məsələyə aydınlıq gətirəcək. Bizə verilən məlumatda qeyd olunur ki, Allahverdi Rızaev Nəcməddin Sadıqovun ən yaxın adamlarından biri olub və pulların aparılıb gətirilməsində birbaşa iştirak edib. Eyni zamanda əldə etdiyimiz digər məlumata görə Nəcməddin Sadıqovun qaynı olan Gərayxan Gərayxanov
Vaxtı ilə Allahverdi Rızayevin yaxın dostu olub. Gərayxan Gərayxanov isə Nəcməddin Sadıqovla Allahverdi Rızayev arasında vasitəçilik edib. Mənbə bildirir ki, onların əsas görüş yeri Həyat Park oteli olub. Qeyd edək ki, Gərayxan Gərayxanov hal-hazırda Dağıstan Respublikasının Mahaçqala şəhərində yaşayır. Onun orada böyük villasının olduğu da iddia olunur. Etibarlı mənbələrdən əldə etdiyimiz məlumatda bildirilir ki, hal-hazırda Gərayxan Gərayxanovla Allahverdi Rızayev arasında gərginlik hökm sürür. Buna səbəb isə Allahverdinin Gərayxana külli miqdarda borcunun olması göstərilir. Allahverdi Rızayev aralarında olan pul borcunu qaytarmağı dəfələrlə söz versə də, sonradan bunu etməyib. Xatırladaq ki, 143 milyonluq mənimsəmə faktında ifadə verdikdən sonra Allahverdi Rızayevin adı gündəmə 3-cü mikrorayon ərazisində yerləşən Azəristilik təchizatın qazanxanasının binasının həyətini qazıb, yerində obyekt tikdirməklə gəlmişdi. İnanır ki, hüquq mühafizə orqanları işin gizlin və görünməyən tərəflərini daha obyektiv şəkildə araşdıracaqlar. Mövzu diqqətimizdədir. Məsələyə yenidən qayıdacağıq. İddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini də işıqlandırmağa hazırıq.